Təxminən 70 il qabaq, 20-ci əsrin 50-ci illərində Bakının tarixi içəri şəhərində düşüncəsiz şəkildə doldurulmuş yüzlərlə su quyusunun yenidən bərpası paytaxt iqtisadiyyatına böyük fayda verə bilər. Bu quyuların bərpası şəhərdə həm də yerli su qaynaqlarının payını artırar. Digər Cənubi Qafqaz paytaxtlarından fərqli olaraq Bakının mərkəzində hazırda yerli su qaynaqları demək olar ki, yoxdur. Abşeron yarımadasında isə tək təbii bulaq Buzovna qəsəbəsində Əlayağı məscidinin həyətindədir. Ümumiyyətlə, bu məsələdə Azərbaycanın vəziyyəti elə də əlverişli deyil. Ölkənin su ehtiyatlarının yalnız 30%-i ölkə daxilində formalaşır. Suların 70%-i isə ölkəyə kənardan daxil olur. Bakının su ilə təminatında da əsas yeri xaricdən qaynaqlanan Kür çayı tutur. Bu quyuların bərpası həm də fors major hallarda, müharibələrdə və digər fəlakətlərdə şəhər əhalisinin limitli olsa da içməli su ilə təmininə imkan yaradır. Yerli sakinlərin dediyinə görə 1918-ci ilin mart qırğınları zamanı ermənilər Bakının bütün mərkəz hissəsini ələ keçirsələr də içəri şəhərə girə bilməyiblər. Bu məsələdə əsas rolu içəri şəhərin yerli su qaynaqlarının olması oynayıb. Real TV-nin araşdırması göstərir ki, vaxtı ilə içəri şəhərin bütün su quyuları bura iki istiqamətdən daxil olan Kəhriz Ovdan şəbəkəsindən qidalanıb. Bakı qalasına ən çox su indiki parlament binası tərəfindən gələn Kəhriz sistemi ilə daxil olub və sular Şah Ovdanında toplaşıb. Ümumiyyətlə, 1950-ci illərdə Bakının mərkəz hissəsində minə yaxın quyunun doldurulduğu ehtimal edilir. Suların toplanılması və saxlanılması üçün ovdanlar tikilərdi. Ovdan nədir? Ovdan suxur və kəhriz sularının saxlanılması üçün tikilən bir abidə tikili olmuşdur. İçəri şəhərə su gördüyümüz kimi dağlıq ərazidən gəlmişdir və həmin dağlıq ərazidən gələn sular da ovdanlara axıdılardı və ovdanlarda saxlanılardı. Ümumiyyətlə, ovdan orta əsrlərdən etibarən tikilməyə başlayır. Biz buradakı içəri şəhərdəki olan ovdan haqqında məlumat versək, içəri şəhərin hamamı, saray hamamı əsasən 15-ci əsrdə birinci Xəlilullah Xan hakimiyyətdə olan vaxtı tikilmişdir. Və haradasa artıq biz ovdanı 15-ci əsrlərə aid edə bilərik. Səidə Rəşidli içəri şəhərin hazırda sulu olan yeganə ovdanı Şah Ovdanı barədə danışır. İçəri şəhərdə demək olar ki, hər məhəllələrdə, hər evdə su quyuları var idi bu arada. Amma su quyusundan fərqli olaraq, su quyusunda artıq biz əyilib su götürməyə ehtiyac olurdu. Amma burada ovdanlarda isə artıq sular hazır şəkildə ovdanlarda təmin olunardı. Amma içəri şəhəri su ilə təmin edən ikinci xəttin, indiki kömürçü meydanı tərəfindən gələn Kəhriz xəttinin bəxti elə də gətirməyib. Bu illər ərzində aparılmış tikinti işləri bu xətti qurudub. Bu Kəhriz Ovdan sistemindən əlimizdə tək qalan Qoşa Qala qapısının yaxınlığında yerləşən Quru Ovdanın qalıqlarıdır. Qafqaz tarixini tədqiq etmiş tədqiqatçı Semyon Brunekov da Salyan qapısından 300 metr irəlidə olan yerləşmiş ovdan haqqında məlumat vermişdir. İstənilən halda Bakının bu unikal ovdan kəhri sistemi bərpa edilməlidir. Bunun paytaxt iqtisadiyyatına turizm baxımından da faydası ola bilər. Evlərin həyətində bu quyuların bərpası içəri şəhərdə yaşayan ailələrin kiçik və orta biznes sektorunda yer almasını asanlaşdıra bilər, turizm cəlbini sürətləndirər. Yəni, quyuların başında turistlərə xidmət üçün iaş obyektləri açıla bilər. Kəhriz sisteminin hələ də işləy olduğu Gəncə və Şəmkirin təcrübəsi də bunu sübut edir. Bu şəhərlərə qonaq gələnlər isti yay günlərində kəhrizlərə çox maraq göstərirlər. Həm də kəhriz ovdan suları son nöqtədə anbarlara toplanaraq müasir standartlar əsasında içməli su kimi qablaşdırıla bilər.